Real'da ses. Formula 1 üzrə Azərbaycan Grand Prix'si nəhayət bugün start götürdü və səslərdən də eşitdiyiniz kimi artıq pilotlar Bakı şəhər halqasında ilk yürüyüşlərinə çıxıblar. İlk yarış günündə Formula 2 yarışlarında sınaq və sıralama yürüyüşü təşkil olunur. Formula 1-də isə yenə sınaq yürüyüşləridir. Xatırladaq ki, Formula 1-də və Formula 2 yarışlarında birinci sınaq yürüyüşləri artıq geridə qalıb. Formula 2-də Belaruslu Yuri Vips bütün rəqiblərini qabaqlayıb birinci sınaq yürüyüşündə. Formula 1-də isə Niderlandlı Max Verstappen hamıdan sürətli olub. Bu dəqiqələrdə isə Formula 2 yarışında sıralama yürüyüşü təşkil olunur. Bundan sonra Formula 1 üzrə ikinci sərbəst yürüyüş keçiriləcək. Sabah ilk olaraq Formula 2-də sprint yarışları təşkil olunacaq. Bunun ardınca Formula 1-də üçüncü sərbəst yürüyüş, daha sonra sıralama yürüyüşü və sonda isə Formula 2-də sprint yarışı, növbəti sprint yarışı təşkil olunacaq. İyunun 6-sı isə, yəni bazar günü həm Formula 2-də, həm də Formula 1-də qaliblər müəyyənləşəcək. Əvvəlcə Formula 2 üzrə Azərbaycan Grand Prix-sinin belə deyək qalibi, ardınca isə əsas mərhələ, əsas yarış Formula 1 üzrə Azərbaycan Grand Prix-si yekunlaşacaq və qalib müəyyənləşəcək. Bir daha xatırladaq ki, koronavirus pandemiyasına görə bu il yarışlarda əvvəlki illərdən fərqli olaraq şov proqramlar təşkil olunmayıb. Realda qalın, realı izləməkdə davam edin.